Sumqayıtda 263 çox mənzilli binanın toldan olan dam örtüyü yeniləniləcək. Bütün binaların damı müasir görünüşlü kiremit örtüklə əvəzlənəcək. Sumqayıt Şəhər İcra Hakimiyyətinin Mənzil Kommunal Təsərrüfatı İstismar Birliyinin baş mühəndisi Rövşən Fərəcov bildirib ki, artıq təmir işlərinə başlanılıb. Cənab Prezidentin Respublikanın şəhər və rayonlarında dam örtüklərini dəyişdirməsi ilə əlaqədar verdiyi sərəncamda Sumqayıt şəhərində də 263 yumuşaq dam örtüklü binaların dam örtüyünün dəyişdirilməsi nəzərdə tutulubdur. Bu təpkidə də artıq işlər hazırlıq işlərinə başlanıbdır. İndi hal-hazırda mövcud sərəncamdan irəli gələn tədbirlərdə bu nəzərdə tutulan binaların dam örtüklərinin müasir tələblərə cavab verən metal kirəmit örtüklərlə əvəz olunacaqdır. Binaların dam örtüyünün dəyişdirilməsi sakinlərin də ürəyincə olub. Bizim binanın da damı pis vəziyyətdə idi, çətinlik çəkirdi, yağış yağanda bina, mənzillər islanırdı və s. Bununla əlaqədar biz sevinirik ki, həmin çətinliklər aradan götürüləcək. O biri binalar kimi bizim də binanın damı gözəl bir şəkil alacaq.